Nizami rayonu Rüstəm Rüstəmov 24-26 ünvanlarında istismar müddətini başa vuran 11 bina sökülərək yerində 21 binadan ibarət kompleks salınacaq. Amma bina sakinlərinin bəzilərinin şirkətlə aralarında yaranan narazılıq səbəbindən işlər ləngiyir. İşlərin ləngiməsinin əsl səbəbi nədir? Gəlin onu sürətdən bilək. Artıq iki mərhələdə iki bina sökülüb, lakin Rüstəm Rüstəmov 26-da yaşayan üç ailə evlərini tikinti şirkətinə vermək istəmir. İstənilən kvadratura, istənilən mülkü vermir ona görə. Bir də istədiyimiz yerdən vermir. 2 il, 3 il sonra tikiləcək yerdən verir ona görə. Bu səbəbdən də kiraya çıxarılan digər ailələrlə tikinti şirkəti arasında narazılıq yaranıb. Mən də obri sakinlər kimi şikayətçiyəm ona görə ki, bu üç nəfərə görə burada yaşayan. Üç nəfərə görə, bu da bir deyil, iki deyil, gör, neçə nəfər qalmışıq içərdə. Siz təsəvvür edin ki, 67 nəfər. Bəli, nə vaxta qədər kirayada biz qalacaq? Şirkətlə kiraya mənzillərə çıxarılan sakinlər arasında bağlanan ikili müqavilənin müddəti də başa çatmaq üzrədir. Layihə əsasında tikinti şirkət tərəfindən mərhələ şəkildə 830 ailənin köçürülməsi nəzərdə tutulur ki, bugünə qədər də həmin ailələrdən 227-si ilə müqavilə bağlanılaraq onlar kiraya mənzillərə çıxarılıb. Ancaq bu binadakı üç ailə ilə tikinti şirkətinin razılığa gələ bilməməsi səbəbindən həm buradakı tikinti gecikir, həm də sakinləri ilə bağlanılan müqavilənin şərtləri pozulur. Bu 26-cı binanın 3 sakini köçmədiyinə görə biz qalmışıq, 2 ildir biz qalmışıq kirayda yaşayırıq. Tikinti şirkətinin layihə rəhbəri deyir ki, biz 2 binada yaşayan 160 ailəyə ümumilikdə mənzillərin kvadratından 20% artıq olmaqla burada tikiləcək binada mənzil təklif etmişik. Absurd tələblər irəli sürürlər, hansı ki o tələbləri şirkət maddi cəhətdən icra etsə belə gedən sakinlərin haqqı tapdanmış olacaq. Ona görə mümkün deyil. Bir otaqlı mənzilin qiymətini istəyir. 3 otaqlı mənzil dəyərində. Həmin ailələrdən 157-si ilə razılıq əldə olunsa da 3 ailə tikinti şirkətindən əlavə mənzillər tələb etdiyi üçün məsələ məhkəməyə kimi uzanıb. Bəs kimdir haqlı? Qanunvericiliklə bu problem necə həll olunmalıdır? Əgər qanun sübut edərsə tikinti şirkəti haqlıdırsa, vətəndaşlar tikinti şirkətinin təqdim etdiyi kompensasiyanı ödəmək məcburiyyətindədir. Əgər tikinti şirkəti vətəndaş haqlı olduğu halda vətəndaşın evini sökürsə, o halda tikinti şirkəti vətəndaşlara dəymiş zərəri və dəbbə pulunu ödəmək məcburiyyətindədir. Nizami rayon İcra Hakimiyyətindən isə bildirildi ki, İcra Hakimiyyətinin rəhbərliyi tərəfindən razılaşmayan vətəndaşlarla dəfələrlə görüş keçirilib və şirkət rəhbərliyinə vətəndaşların razılıq əsasında çıxarılmasının təmin edilməsi tövsiyə edilib. Rəşad Vəkiloğlu, Bəkir Həşimov, Space Xəbər.